Salam əziz izləyicilərim, gününüz xeyirli, uğurlu, ruzili, bərəkətli olsun inşallah. Bugün sizə Maşdağı qəsəbəsi Məmmədiyarov dairəsinin yaxınlığında, Maşdağı Molun yaxınlığında, 2 sotun içində kürsülü, 3 otaq, 1 mətbəx, sanitar qovşağı olan evimizi təqdim edirəm sizlərə inşallah. Evimiz tam olaraq təmirlidir, həyəti görsəndiyi kimidir. Evin yanına, arxasına rahat keçid eləmək mümkündür. Kombi sistemi daimi olaraq işləkdir. Həyətini ətraflı olaraq göstərək sizə. Həyətində əlavə olaraq su çəni mövcuddur. Evin damı paketdir. Evin zirzəmisinə daxil olmaq mümkündür. Keçid eləyək inşallah, evimizi də təqdim eləyək sizə. Girişdə koridorudur. Belə, sağda mətbəxi. Solda isə sanitar qovşağıdır. Tam olaraq aksesuarları hamısı işlək vəziyyətdədir. Keçid eləyək buradan zalıdır. Qeyd edək ki, evimiz tam olaraq təmirlidir. Kombi sistemi daimi olaraq işləkdir. İnternet xətti var. 2 yataq otağımız da mövcuddur. Hər birini göstərək. Sənəd paket kupça çıxarışdır. İpotekaya gedəndir. Qiymət 67 min manata deyilir. İnşallah real alıcıya endirim olacaq. Ətraflı məlumat üçün səhifəmizə keçid eləyib əlaqə nömrələrimizlə əlaqə saxlayın.